Ədalət naminə həmrəylik komitəsinin üzvləri bu gecə barələrində həbs qətimkan tədbiri seçilmiş Xural TV-nin rəhbəri Əvəz Zeynallı və Vəkillər Kollegiyasının üzvü Elçin Sadıqovla bağlı Prezident İlham Əliyevə müraciət ediblər. Həmin müraciətdə deyilir: Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, hörmətli Cənab Prezident, Bakının Binəqədi rayon məhkəməsi Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsinin təqdimatını təmin edərək sentyabrın 11-də jurnalist Əvəz Zeynallı barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçib. Vəkil Sadıqov da eyni müddətə həbs edilib. Əvəz Zeynallı Cinayət Məcəlləsinin 311.33-cü külli miqdarda rüşvət alma, Sadıqov isə 311 və 32.5-ci rüşvət almağa köməklik etmə maddəsi ilə ittiham olunur. Müdafiə tərəfi iddia edir ki, prokurorluq xəbərlərə və mediaya əsaslanaraq cinayət təqibi başlayıb və işdə konkret şikayətçi yoxdur. Sadıqov və Zeynallı barədə ittihamları rədd edir və cinayət təqibinə peşə fəaliyyətləri əlaqələndirirlər. Yuxarıda deyilənlərdə bizdə bir sıra suallar yaradır və hesab edirik ki, Zeynallı və Sadıqov barəsində seçilmiş həbs qətimkan tədbirinin həddən artıq ağırdır və qanunun qarşısında bərabərlik, ədalət və humanizm prinsiplərinə ziddir. Diqqət çəkən məqamlardan biri də ondan ibarətdir ki, Zeynallının 311.3.3-cü maddəsi ilə ittiham olunur. Maddə hakimiyyət nümayəndəsinin məsuliyyətini nəzərdə tutur, amma Sadıqov kimi o da hakimiyyət nümayəndəsi deyil. İttihamların irəli sürülməsinə kim vasitəsilə təşəbbüs edilib və sonradan bu fakt ictimai rəyə və dövlət orqanlarına qərar qəbul etməsinə təzyiq göstərib. Zeynallı və Sadıqovun tanınmış ictimai xadimlər, öz sahələrində peşəkarları, hörmətə layiq, müstəqil Azərbaycan təşəkküllü üçün çoxlu işlər görmüş şəxslər olduğunu nəzərə almamaq da mümkün deyil. Zeynallı və Sadıqov onların gözdən salmaq, araşdırma aparmaq kampaniyası başlayandan nə cəmiyyətin, nə də istindaqın suallarından yayınmayıblar. Biz onların həbsinin həddən artıq və əsassız tədbir kimi qiymətləndiririk. Bununla əlaqədar olaraq qətimkan tədbirinin dəyişdirilməsinə və baş verənlərin şəffaf və ədalətli araşdırılmasına köməkçilik göstərməyinizi xahiş edirik. Ədalət naminə həmrəylik komitəsinin üzvləri Novella Cəfərova, Səidə Qocamanlı, Saadət Bənyarlı, Arzu Abdullayeva, Mirvari Qəhrəmanlı, Hilal Məmmədov, Elçin Həsənzadə, Sevin Sadıqova və Mehman Əliyev.